Niye Allah Teala bizə qeybəti haram buyurub? Niyə qınamağı, tənqidi haram buyurub? Çünki biz ictimai varlığıq. Biz bir cəmiyyətdə yaşayırıq. Biz hətta neçə kilometrlər buradan uzaqda yaşayan insana belə enerjimizlə, düşüncəmizlə, onun haqqında düşüncəmizlə belə ona təsir edə bilərik. Elə bir nizam intizamla qurulmuş bir sistemdir ki, bir kəs haqqında mənfi düşünməyim, suizənlə girməyim birinci mənə təsir edir. Mənfi düşünürəm, düşünürəm və o insana o enerjini ötürürəm. İlk öncə öz titrəşimimi aşağı salıram, öz enerjimi aşağı salıram. O insana o duyğunu ötürürəm. Heç o insanın bundan xəbəri olmasa belə, ki mən onun haqqında nə düşünürəm, mən artıq o duyğunu ona ötürdüm. Bəli. Suizən ona görə haramdır.